Hoş gelmişsiniz. Hoş gelmişsin Ay Tural. Sabahınız hayır olsun. Hoş gördü her birinizi. Afang'ı da teşekkür ederim. Çok sağ ol, sabahın hayır olsun. Sizin de bayramınız mübarek. Bugün Beynəlxalq Uşaqların Müdafiye Günüdür. Ona göre de biz məhz belə gözəl kukla bağınızla başladık. Ve belə bəzəmişik buranı. Rəngarəngdir. Əhval ruhiyyəmiz əladır. Öz adımdan deyirəm ki, əhval ruhiyyəm. 1-5 əladır ya. Yəni bildiyiniz o deyir 10 dərəcə varsa da onu yəni vurub keçib. Niyə görə səhər gələndə Turalı gördüm. Dedim bugün mənim bayramımdır. Nə gözəl, xoş gəlmisən. Ay çox sevindim. Doğrudan ürəkdən sevindim. Ona görə bugün həm uşaqların bayramıdır, həm də Afaqın bayramıdır. Afaq da özü bir balaca uşaqdır. Hə, geyiminizə baxın. Baxın bir dənə aç yaxamı. Deməli, baxın bizim bugünkü geyimlərimizə görə, görün nə gözəl geyimlərimiz var. Baxın, bu əl işidir, bu zəhmətdir, bu diqqətdir. Biz övladlarımıza, uşaqlarımıza diqqət göstərməkdənsə onlar bizə göstəriblər. İndi siz sual verin ki, bunu kim eləyib, kimin əl işidir? Turalın balaca övladları, Allah saxlasın. Mənimkini İsmail çəkib. Turalınkindəki Fəray çəkib, görün nə gözəl. Əməli baxışda sənət əsəri yaradıb. Yox, Fəraydır. Bu Fəray özüdür. Hə, bu Fəraydır. Bu mənim. Burada bizim ailəmizin soyadımız yazılıb. Burada belə də bir yazı var. Arxaya qədər yazı var. Hər şey, hər şey. Yəni, yazılar çoxdur. Burada isə yazılıb for Afaq. Ay, Afaq üçün. Ay, çox sağ ol, Ay İsmail. Bayraq, orada öz şəkilləri falan. Bəli, bildiyiniz şəkillər. Nə qədər əziyyət çəkimsə, elə diqqətin yetər, öpürük səni, bütün övladlarımızı öpürük, bağrımıza basırıq və təşəkkürümüzü bildiririk. Çox sağ ol, çox sağ olun. Bizim balaca balalarımız var, ya? Var, yığılıblar bura, səhər tezdən durublar, yuxularda haram qatıblar, makyajları öz yerində, geyimləri öz yerində, həvəsləri öz yerində. Bu, Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin Səma Rəqs qrupudur. Gəlin, alqışlayaq və onları dəvət edək Səma Rəqs qrupudur. Ay, xoş gəlmişsiniz, bizim balaca balalarımız. Maşallah, alışıb yanırlar. Mă distrez, mai departe de oraș evadez, nu prea am timp să-mi pachetez, iau apă grabă, vreau să mă îmbrunzez. În mașină dau drumul la radio, vreau la maxim o piesă mișto, iar într-o când ajung să se audă din nou. Let's go.
Ay teşekkür ederim size. Ay bayramınız mübarek olsun aziz balalarımız. Çok sağ olun. Bakı Şehir Mədəniyyət Baş İdarəsinin Səma Rəqs Qrupu ve bu rəqsimizin için Fatimə xanım Sadıqova təqdim elədi. Teşekkür ederim Fatimə xanıma. Teşekkür ederim. Çok sağ olun. Çok adam düşünür ki, mən haradasa istirahat edirdim, Bodrum'daydım veya haradasa günün altındaydım. Yox, bu əslində Teknofestin fəsadlarıdır. Ne güzel, mən də istəyərdim, bax belə qaralım. Gördücə güzel qaralmışsan. Mən indi yayı iki ayı gözləməliyəm. İnandırım sənə ki, üzdə olan yalnız qaralmağımızdır. Digər bütün o məsuliyyət, o həyəcan, onlar hamısı səhnə arxasındaydı və səhnədəydi. Bilmirəm, tamaşaçılar da baxdılar, yoxsa canlı yayımı. Mən baxırdım, mən sənə həm canlı izləyirdim, niyə görə pərdə arxası məqamlar daha maraqlı olur axı da. Üzdə olanlar təbii ki görürük, amma pərdə arxası o qədər maraqlı idi. Diqqətlə bir-bir baxırdım. İstər Leyla da, bizim Leyla Quliyeva da, istər səndə. Yəni çox maraqlı idi məqamlar, bilirəm, ancaq qaralma üzdə idi, içdə isə ancaq fərəh və gözəl müsbət bir xatirələr yadda qaldı. Təşəkkürlərə istinadən deyə bilərəm ki, bu ilki Azərbaycanda keçirilən Teknofest alındı. Çox gözəl alındı. Çox şadam ki, biz bunun bir hissəsi olduğu bir ölkə olaraq. Bəli. Təşəkkürlər hər bir kəsə, hər bir iştirakçıya. Qonaqlarımız da var bizim bugün Beynəlxalq Uşaqların Müdafiə Günündə. 1950-ci ildə BMT-nin Baş Assambleyası bu bayramı qeyd eləməyə qərar verib ki, gəlin uşaqların da hüquqlarını qoruyaq. Bəli, əlbəttə. Düz deyiblər. Bugün də bizim qonaqlarımız öz övladları ilə gəliblər ki, onlar da öz hüquqları haqqında danışacaqlar, bildiklərini danışacaqlar, evdə nə var, nə yox, hamısını açıb ortaya qoyacaqlar. Bax, o ilk sınağa keçən bizim qonağımız Aygün Şükürov oldu. Onu dəvət edirik balaca balalarını, evlatlarını. Gəlin, Aygün, xoş gəlib, səfa gətirmişsiniz. Bayramınız mübarək olsun, balalar. Xoş gəlmişsiniz, bayramınız mübarək olsun. Kənan sifətlər, bax, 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 Kənan sifətlər. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiniz? Mahnım gəlir, yoxsa otururum? Yox, biz səndən mahnı xayir. Aha, yaxşı. Uşaqları yağdırın sualları. Uşaqlar da buyurun. Bacarırsa tamam sensin, ama özün aldatmasın, daha seni incitmesin. O yüreğde ben de varam, senin acın benim yaram. Söyle ona unutmasın, her anında cavabını
Teşekkürler. Teşekkür ederim. Çok sağ ol. Hoş geldin. Teşekkürler. Sen burada otur. Orada otur. Mən belə görürəm ki, Tural, üz istəyirəm, sözü kəsim. Mən belə görürəm ki, sən oxuyu-oxuyu orada göz qaş edirdin uşağa. Sərələnmişdi, dedim düz otur. Görün, ilə qıraqda otursan, nə inəyərsən? Uşaqlarla işin olmasın, qoy rahat olsun, onlar bizim qonağımızdır. Hə, bugün, bugün. İstəyirlər uzanırlar, istəyirlər oxuyurlar, istəyirlər oynayırlar. İşin yoxdur onların. Bugün onlara cavab deyil, olan afaq. Bəli, bəli. Bugün siz mənə qulaq asmırsınız, afaq hamı qulaq asırsınız. Ona görə dağıdım buralara. Uşağımız var. Yox, üç. Üç. Hı-hı. Amma ikisini gətirmişsən. Bu demo versiyadır. Yəni demo. Oğlum böyüdü də. O onu uşaq kimi artıq yəni biraz neçə yaşındadır? 13 uşaq səndən 14 olacaq. Aha. O mikrofonu biraz yuxarı qaldır. Ortadan. Ay sağ ol. Hə, hə. Tamam. Zeynəb səndən yaxşı bilir 13. Zeynəbdən soruşun da onda. 13 yaş olacaq qaqanın yoxsa 14? 14 yox, 13. Hə, indi siz mübahisə edin. Gələn verilişə dəqiqləşdirərsiniz. Ay, Aygün, o da atasına oxşuyur. Bunlar atasına oxşuyurlar. Bu atasına oxşuyur, hə. Amma Zeynəb elə bilə mənə oxşuyur, amma mənə oxşadır Zeynəbi. Nə bilim, məli gələ atasıdır. Kənan sifətlilər ikisi də. Doğrudan. Biraz bax, indi səni əsəbləşdirmək. Ay, sən. Yo, niyə əsəbləşdirmək? Yo, əsəbləşdirmək istəmirəm. Bax, baxışdan, bax, biraz baxışdan, hə, biraz baxdı belə ki. Sən deyəsən, mamaya oxşamaq istəyirsən, hə? Yo, ataya. Bax belə. Məncə bu mövzunu davam elətdirməyək, çünki Aygün incirtib gedəcək. Hələ bilmirik digər qonaqlarımızda vəziyyət necədir. Gəlin, onların uşaqları ilə də tanış olaq. Bizim həmkarımız, dostumuz İslam Mehrəliyev və maşallah yanında iki balaca uşaqları ilə. Gəl İslam, gəl. İslam. Sabah xeyir olsun. Hə, nə oldu? Bu balaca İslamlar. Hə. İslam çıxırlar. Ay Allah. Salam əleykum Aygün xanım. Salam əleykum. Qaqaş necəsən? Adın nədir? İnanırsan elə həvəsdən gəlir. Qafağın verişinə gəlir. Ona bax, qanı qara deyir. Məhəmməd Əli. Hə. Diyan. Məhəmməd Əli. Allah qaqaş bunu saxla. Utanır. O istəmir. Yaxşı belə deyinə. O efirə çıxmaq istəmir. Mən bilirəm, mən getmək istəmirəm. Bəs necə Afaqın verilişinə gəlirdi? Sənə görə gəlib, amma deyir ki, verilişə çıxmayaq. Afaqı görək, çıxar gedək. Qızım, sənin adın nədir? Utanma da, Məryəm. Məryəm utanmır. Nə gözəl qızlarımız var bizim. Fatimə, Zəhra, Məryəm, Məhəmməd Əli. Afaq, Tura. Sənin bütün adın xahiş edirəm. Afaq xanım, xahiş edirəm. Sizin adın doğru deyil. Zeynəb. Zəhra verin mənim adım. Zəhra dedim. Kızım, üzr istəyirəm. Bağışda qurban sənə. Üzr istəyirəm. Əyləşin. Sən də bax bir məsuliyyət. Mən özümə yer tapmıram. Nümunəvi ata kimi otur, əyləş oradan. Yanlarına. Aa, anamız gəlir. Nə oldu? Hardadır anamız? Anasız gəlmirlər verilmişə. Bilirlər, uşaqların keyfi ona görə yoxdur ki, yanlarında mamaları yoxdur, anaları yoxdur. Hə, deyil, mamaları orada da gözləyir də. Bəlkə bura da ötür? Yox, yox, yanı burada narahat olmuyor. Yaxşıdır, əşəlik, deyil, görürlər. Sö, indi baxırıq ora. Ay, sağ ol, Məhəmməd Əliyə bax, bir qram anasız qalmır da. Dövrdə. Buradadır İslamın həyat yoldaşı. Salam edin. Salam edin sizi. Gəlin, belə deyanın ki, uşaqlar sizi görsünlər, rahat olsunlar. Hə, düzdür, boyunları əyilməsin. Ümumiyyətlə, İslam uşaqlar sənin qalmırlar evdə tək. Uşaqlar, yox, qalırlar. İndi sən bax, gör, olan başına nə oyun açır ki, necə bizim başımıza oyun açır. Gör, indi olan başına nə oyun açır ki, uşaqlar ondan qalmaq istəmir. Ay, bir dəqiqə deyəm, mən salamlaşım da tamaşaçıları. Gələn kimi elə mənə başladınız belə. Tamaşaçıları salamlayıram, sabahınız xeyir olsun. Aygün xanım, sizi salamlayıram. Gül balalarımızı salamlayıram. Allah saxlasın. Musiqiçilərimizi salamlayıram. Və bugün 1 iyun Beynəlxalq Uşaqların Müdafiə Günüdür. Bütün uşaqları təbrik edirəm. Allah bütün balaları saxlasın. Çox sağ olun, var olun. Çox sağ ol təbrikə görə. Sən özün nə vaxt başa düşdün ki, sən artıq uşaq deyirsən? Yoxsa hələ də düşünürsən ki, sən də uşaqsan və bu 1 iyun sənə də aiddir? Mən görmürsən, içəri gedəndə şarla oynayırdım. Ay, Tural, sən oradan tutmalıydın. O, əslində uşaqlarla da qalacaq. Dedim, bəlkə, yəni, kamera qarşısında deyərsən, yox, mən artıq 1994-cü ildən özümü böyük hiss eləməyə başladım. Gördüm, yox, elə nə varsa onu da dedin. Tural, deliş gedir. Yox, yox, reklamlardır. Hə, veriliş gedirdi. Doğrudan düşdürüz. Elə bir reklam var. Ay, Zəhra. Hə, əla. Veriliş bitənə qədər siz bir-birinizə səhsiniz. Sən niyə Zəhranın səhsində dəyirsən axı? Ay, Zəhra! Ay, buna nə oldu? Bu nə qışqırdı?
Zeynep. Atasının bak oy. Atasının balası söz demək olmur, dərhal özündən çıxır. Kızım Allah bağışda üzr istəyir. Zeynep. Korkuram, artık senden soruşur. Zeynep kızım, sen papanı çok istiyorsan yoksa mamanı? En böyle yani aktual sual. Ha kızım, ama hissedemem. Ben kadarsın. Sen yerim olsan cevap vermem bu soru. Bak o sen o daha farklı. Yani öreğinden ne keçir onu de ama denem. Mikrofonu öyle denem. Korkma mama burada incimez. Yok o benden korkma. Ha. Ben tutum sen için mikrofon. Mikrofon mevzusu sana ben ait. Sen de mamanı papanı. Tanış. Ben onları bana çok. Mamanı. Mamanı. Yalan değil. Sen sualı düz vermedin. Sualı düz vermedin. Atanı yoksa ananı. Zeynep. Atanı. Atanı. Kenan'ın şehirlerini ezber bilirsen yoksa Aygün'ün mahnılarını. Mamam mahnılarını ezber bilir. Gel, bu senin cevabın. Ay Fatime. Sen düzdü değil mi senin adını? Sen öyle... He. Korkuram. Gönlücü korka yakınlaşıram. Kızım. Bəs sən, bak Tural əmi sual verdi ki, mamanın mahnılarını bilirsən, yoxsa papanın şiirlərini? Atamın şiirlərini çox bilmirəm. Mamanın mahnılarını əzbərə bilirim. Ha, atan hansı şiirini bilirsən? Atan şiirləri də elədir ki, uşaq deyə bilər ki onu be ya. Əvvəllər bilirdim, ama indi yadımdan çıxıbdır. İndi yadımdan. Kənan, bağışda. Bax, burada sənə, gələndə biraz ürəyin açıldı. Hal-hazır təyyarədədir, uçur. Ha, bizə baxma. Elə ya, ona görə uşaqlar bizə baxmır, Kənan. Rahat danışın. Bizi izləmir, bizi görmür. Hə. Sonra ama baxacaq. Sonra baxacaq. Eyb yoxdur, sonra eyb yox. Əsas indidir. Nə işlə məşğulsunuz boş vaxtlarınızda? Ata da ki, maşallah, bütün gün televizorda. Ha. Ay Allah, İslam. Haycan, ha, ne oldu? Övlad ataya bu kadar oxşuyor. İlk balaca İslam'dır. Mən belə başa düşdüm ki, bizim diyalogumuz alınmayacak. Siz mənimle danışmaq istəmirsiniz. Danışmaq istəmirsən? Cavab verdi. Dur, nə istəyirsiniz mənə? Əl çəkin. Məryəm xanım. Doğruğuzumu gətirmişsiniz. Mənim münasibətim... Qız uşaqları ilə mənim münasibətim. Məryəm danışacaq. Məryəm bağçıya da gedir. Məryəm ağlı qızdır. Şehir də bilir. Təmsil də bilir. Bəhri təbil də bilir. Doğrudan. Bəhri İslamdır da. Bəhri İslamdır. Saçlı İslam. Məryəm xanım, kimdən utanırsınız, nədən çəkinirsiniz indi hal-hazırda mənimlə danışmaq istəmirsiniz? Dinən salam, təbrik edirəm. Danış. Utanma. Evde məni yiyirsiniz, bura gələndə sakit durursunuz. Neysə, gəlin onda biraz vaxt keçsin, açılışsınlar uşaqlarımız. Bizim növbəti qonağımız da gəlib. Ay evlatlar, ay bugün nə gözəl uşaqlar çox olacaq. Nə gözəl uşaqlar, oynayarsınız, oxuyarsınız, nə istəyirsiniz, eləyərsiniz, biz də mamalarla, papalarla söhbətləşərik. Deməli, növbəti Əli uşaqlı. Ana qəhrəman. Qəhrəman ana. Qəhrəman ana. Fədakar. Ana qəhrəmandır, qəşəyə çıxdı. Fədakar. Fədakar Xuraman Şuşalını dəvət edirik övladlarıyla. Daha doğrusu Xuraman uşaqları və özü. Ay Allah. Siz nə dediniz qodan oğlum, mən eşitmədim. Dedim ana qəhrəman. Uşaqları dəvət elədik ki, sən də gəlib əyləşəsən onlarla. Ay xoş gəlmişsən. Xoş gəlmişsən. Ay Allah. Ay Allah, bu nə gözəl baladır belə. Qızım. A buna bax. Atasına oxşuyur. Nə oldu? Həh, deyən görüm. Hansı? Ay, maşallah. Sən buna bax, Tural. Maşallah, maşallah. Bayramdır ya, əsr bayram. Bax, bayram. Mənim dalımda uşaqlar, arxamda. Deyən, mən bura keçim. Əli uşaqlı oldum belədir də, bilmirsən uşaqlarla hara gedəsən. Hə, ay, Xuraman, xoş gəlmişsən. Təşəkkür edirəm. Əyləşdirim. Gəl, qızım, gəl, otur burada, mamanın yanında, ananın yanında otur. Adlarını bir-bir zəhmət olmasa de, biz bayaqdan burada... Böyük oğlumun adı Muhammeddir. Muhammed Mehdi, böyük oğlum. Qızım Surə, ikinci evladım. Maşallah. Üçüncü evladım Abbas, Abbas Hüseyni. Bu da Məryəm xanım. Burada da bir dənə Məryəmimiz var, maşallah. Gördüm, bir dənə Məryəm geldi. Dağıdırlar evi. Əlbəttə. Evdə sağ qalan yer var.
tək dağıtmırlar. Bir de görsən ki, gedirlər yorğan döşəyə gətirib tökürlər, palatka düzəldirlər özlərinə, divanı birləşdirirlər, kreslonu birləşdirirlər, üstündən yorğan salırlar. Yəni küçəni evə gətirirlər. Hə, də hə. Azadlıq verdimsə, elədir. Amma ancaq bir de görsən ki, mama deyir ki, mama qurban evi yığışdırın. Qonaq gələcək və qonaq gedəcək. Yığışdırsa sarasa gedəcək. Onda həmən o töktüklərini yığışdırırlar. Hə, görsən. Hələ mən daha da töktüklərimi yığışdırırlar. Sən də. Gəl bu haqda biz ətraflı danışacağıq, amma indi səndən bir mahnı xahiş edirəm. Baş üstə. Gəlsin. Başın var olsun. Biz uşaqlarla burada yaxından tanış olana qədər Xuraman uşağını səhnəyə dəvət edirik. Buyur. Buyur ay Xuraman, buyur. Mərkəzi Uşaq Bağçasının baş tərbiyəçisi Xuraman Şuşalı. Bəli. Deməli, Turaq, sən bilirsən də. Baş müdürəsi, tərbiyəçisi. Biz barışığa imza attıq. Hansı barışığa? Zeynəb dedi ki, mənə bundan sonra Zəhra deyə bilərsən. İcazə verdi. Bəli, icazə var qızım. Mən sənə Zəhra deyə bilərəm.
Bəs salam. Yox, bir dəqiqə deyən, niyə axı sən Zəhra deməlisən Zeynəb oğlu olur ki? Nə bilmirəm, deyin. Xahiş edirəm. Uşağın hüquqlarını tapdalırsan sən. Özü bugün uşaq günüdür. Bugün də onların hüquqlarının müdafiəsidir. Xahiş edirəm. Geri götürürəm sözümü, üzr istəyirəm. Zeynəb. Zeynəb, yaxşı. Bu adı sənə kim verir? Aygün xanım, yoxsa Kənan müəllim? Mikrofon. Hə, ata verim. Ata verir. Nə ilə bağlı olub? Sənə danışmayıb, nə üçün sənə Zeynəb adını verir? Ümumiyyətlə, siz valideynlər, indi burada da pedagoji başlayırdı, pedagoji. Bəli. Uşaqlara ad verərkən, düşünərkən, vaxt fikir verirəm ki, hamısının adının bir mənası var, özü bir rəmzi bizim İslam dininə uyğun adlardır. Hamısının uşaqlarının. Doğrudan. Onlara hansı yaşda başa salmağa başlamışsınız ki, izah eləməyə başlamışsınız ki, sizin adınızın mənası nədir, yoxsa hələ eləməmişsiniz? Yox, mən əslində eləmişəm. Eyhamət, necə var? Mən əslində eləmişəm. Qoy eləsin, bugün olar. Bugün əşiyorlar, uşaqlar, dağıdım buranı. Götür partdan. Vakansi, gedəndə, evə gedəndə. Evə gedəndə, uçururuq gedirik. Məhəmmədə başlasam, hamısına başa salmışam. Məryəm hələ ki, balacadır, bilmir də indi adın mənasını. Amma belə demişəm. Çünki adlarının məsuliyyətini hiss eləməlidirlər, adlarının müqəddəsliyini bilməlidirlər ki, adlarına layiq olmalarını çalışsınlar, heç olmasa çalışsınlar. İnşallah həyatlarında da o adlar böyük rol oynayar. Baxın, üçünüz də sənət adamlarısınız. Üçünüz də indi İslam maşallah oxuyur, oynayır, danışır, hər şey eləyir. Və siz də ki, sənət adamlarısınız. Evladlarınızdan, bax burada olanlardan da. Kimsə deyir, mama, mən də sənin kimi, papa, mən də sənin kimi aktor və yaxud müğənni olacaq. Var deyən, bax, baba burada. Kimin belə qəşəb? Sən deyirsən? Doğrudan. Aha. Rejissor, ata kimi rejissor. İndidən. Talan, genetika. Qızım, nə çəkmək istəyirsən, qızım? İstədiyin film və yaxud bəlkə də cizgi film idi, bəlkə də? Ən çox komedi filmləri istəyirəm, seriallarını istəyirəm. Atanın çəkə bilmədiklərini sən çəkəcəksən, hə? Atanın seriallarının axırı həmşə pis qutarırdı. Pis qutarır? Düz deyirsən, ata hər şey faciəri bitirmək istəyir. Bax, burada maraqlı mövzuya toxunuruq, Afaq xanım. Buyurun, zəhmət olmasa, soruşun, nəyə görə bulan faciəri? Onun üçün də komediyə yaxşı bitirməsini istəyirəm, yəni gülməli olsun. Aha, mən səni tutaram, hə. Yəni, sonluğu xoşbəxt sonluq bitirir. Bəli. Ata biraz faciə ilə bitirir, hə? Bəli. Bax, burada biraz bizdə fikir ayrılığı gedir. Qızım. İlk film hansı istəyirsən, bana nə haqda olsun? Bildik, komediyadır, janr komediyadır. Hələ ki, onun fikirləşmək. Evdə elə bir vəziyyət yaranıb ki, gülməli sən də fikirləşirsən ki, bax, mən bunu çəkərdim, bu gülməli vəziyyəti çəkərdim evdə. Yox, olmayıb. Evdə gülməli vəziyyət yoxdur. Kənan imkan versə, evdə gülməli vəziyyət olar. Düz deyirsən. Kənan nə tər qaşını qaldırırsa, necə o statuslarından danışırsa yazmışlar. Ağlamalı kinoların hamısını. Aykın, sən mikrofonun. O hissləri keçirdik. Nə hissləri? Yox, İslam'a cavab. İslam sana, sən kinəri də cavab versin. Ay ata, biz də istəyirik ki, bir ağlamalı bir şey çəkək. Biz ancaq gülürük. Ağlamalı, ağlatmaq lazımdır biraz. Hə, Məriyəm, yoxsa yox. Bizi Kənan ancaq ağladır da, gülməli yoxdur. Ev yoxdur, biz indi onları güldürək uşaqlarımızı. Uşaqlar hazırsınız, indi bax burada bir Tural müəllim var, bir Afaq müəllimə var ki, sizə suallar verir. Mən çox xahiş edəcəm ki, müəllimsiz, əmisiz filansız, mən Turalım. Mən də Afaq. Məriyəm, ay Məriyəm, sən nəndiləri, ay qız. Bax, bayaqda Məriyəmi danışdıra bilmirik, indi o tüsturaq. Atası, bax, atası, atası. Məriyəm xanım. Siz mənim sualıma cavab verməyə hazırsınız artıq, yoxsa yox elə? Bəli, dur, tamam. Məhəmməd Əli, bəs siz? Bəli, Məhəmməd Əli imtihan verib bu il, məktəbə qəbul olub birinci sinifə. Nə gözü? Bəs orada necə danışırdın? Qaqaş, ay Məhəmməd Əli. Orada ispan dilində danışırdı, burada başqa, hə, öz dilimizdə danış. Gəl belə eləyək, tamam, deyirəm, bəlkə başlayaq, amma İslam uşaqlarından başlamalıyıq. Yox, keçərik Aygün uşaqlarından ki, balacalarımızla baxıb bir örnək götürsünlər. Deməli, ay Fatimə, ay Zeynəb xanım,
atavuz evə gec gələndə Aygün ana nə edir? Bax, evi yığışdırır. Nə edir? Evi yığışdırır. Ev yığışdırır, hirsindən süpürgənin belə. Harada olmasan, niyə gec gəlmirsən? Yox. Heç deyirəm mən niyə gec gəlmirsən. Süpürgən qaldırdı. Ay, xoş gəlmirsən, belə eləyir. Yox, belə, süpürgən, ay, xoş gəlmirsən. Süpürgən qaldırmır. Süpürgə qaldırmır. Hə. Süpürgəyə bir şey istifadə eləmirəm mən. Tostoran. Tostoran var, tava var bu işlər üçün. Ay, sağ ol. Çüyün tavalar, yəni. Hə, Fatimə, neyin yer ana? Hisslənmir. Yox. Bax, görsən, uşaq hər şey düzdür. Evdə necə öyrətmirsən, göndərmirsən sən? Heç nə öyrətmirsən. Uşaqlar, baxın, birdən atadan, anadan suallar verərlər. Yox, yox, yox. Zarafat edirəm. Deməli, Quramanın... Aha. Saçını düzəldim. Can. Bu Məhəmməd Tənabas. Hə. Deməli, Quramanın uşaqlarına sualları belə veririk ki... Quram. Dostum, evdə yeməyi daha datdı. Mama pişirir, sizin fikrinizcə, yoxsa nənə? Nənə. Nənə. Kim, nənə? Nənə. Nənəsini çox sevirəm. Abbas, bəs sizin fikrinizcə... Buradan da Valide xanımı salamlayıram, qaynanamı salamlayıram. Salamlayırıq bizdən. Bir dəqiq gözlüyü burada deyək. Bəli, üzr istəyirik. Nənə. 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 Bu düzgün cavabdır. Kurama, sən evdə ümumiyyətlə nə işlə məşğulsansa biz bilmirik. Nənə dastı pişirir, yoxsa Frama xanım? Nənə. Nənə. Nənəsində balalar pişir, gedərsin nənəcün yanına bax. Belədir. Nənə saxlasın, sizə başladın. Ailə daxili konfliktlər belə başlayır. Ay, İslam. Bəli. Deməli. Qızım, Məryəm, bax, ata evdə, televizorda kimi izləyəndə gülür. Ata kimə baxanda gülür televizorda? Kimə? Aysa, bax. Eşə sual verir, bax sənə cavab verir. Bax, gülür, Aysa. Dinə. Sən atanın qulağına dinə, yaxşı ata bizə deyər. Dinə. Necə? Deyir afaqa. Cavaba bax. Yooo. Sən nə etdin? Mən elə bilirdim elə bu sual gələcək. Mən belə fikirləşirəm ki, uşaqlar hələ danışmasalar yaxşıdır. Çünki onlar danışsalar, bir çox sandıqlar açılacaq, pambıqlar döküləcək. Valla, Afaqa qonaq gəlmişsən, Tural əməyə qonaq gəlmişsən. Nə qızım, belə deməzlər, sonra atanın başında çatlayacaq əşək. Ay, sol, qoy, sakit oturmuşuq, ay Məriyə, mənə lazım deyil. Aha, deməli, ay Fatimə, ay Zeynəb. Ananın ən çox sevdiyi müğənni kimdir? Kimə qulaq asır evdə daha çox var? Ən sevdiyim müğənni özüdür. Özündən başqa heç kim bəyənmir, hə? Necə danışırlar? Eqayizm, eqayizm, hə? Gördün? Sən qızım, sən nə dedin? Ən çox türk müğənni var. Türk kimə? Kimə? Qadın müğənni var, hə? Sibelcan olar. Sibelcan olar? Hə. Hə, Sibelcana. Görsən ki... Amma Zeynəb deyir ki, sən özündən başqa heç kim bəyənmirsən. Görsən. Uşaq sözün düzün deyər. Boynuma qoy deyir. Bəli, bəli, uşaq sözün düzün deyər. Amma səsin gücünə görə deyir də uşağım. Malalama, malalama. Yəni, Aygün, Aycan, nənə? Hə, bir mahnı var, onu mən bu seçmişdi, onu deyir. Hansı mahnı, qızım? Dünyadan uzaq. Zeynəb göstərmişdi o mahnını mənə və ondan sonra oxumuşdum mən o mahnını. Mama, bugün oxusun o mahnını. Canlı-canlı oxusun. Yaxşı. Onda birazdan oxuyacaq mütləq. İndi Quramanın... Mən hesab edirəm ki, bu cavabdan sonra bizim bütün redaktor və operator qrupları, rejissor qrupu Zeynəbi ancaq iri planda göstərəcək. Bəli, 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 düzdür. Çünki ən çox sevdikləri mahnıdır. Aha, hansı... Ay, uşaqlar, balalarım. Mama hansı müğənni oxuyanda kanalı tez dəyişidir? Vay, vay, yenə bunun səsi gəldi. Dəyişin kanalı. Çevir. Kimin? Bizdə televizor işləmir. Nə? Televizor işləmir. Yaxşı, indi ümumiyyətlə. İnternet olar bəlkə, YouTube olar. Sən narahat olma, biz taparıq indi onun çarəsini. Kimi bəyənmir? Deyir, sən Allah onu uzaq eləyin. Heç kim. Heç kimi bəyənmir. Heç kimi bəyənmir Quraman uşağı evdə, amma burada bizdə başqa cür danışır. Biz bu haqda birazdan danışacaq reklamlardan sonra. Sən mən qulağıma deyəsən, qaqaş. Səhər mərkəzi uşaq baxçası sizdən reklamlara ayrılır. Birazdan biz qayıdacaq.
Reklamlardan sonra bir yerde olarak inşallah. Azərbaycanlı uşağın lap uşaqlıqdan əzbər bildiyi Kukaraça mahnısının rəqsini biz indi burada izlədik. Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin Səma rəqs qrupunun ifasında biz təşəkkürümüzü bildiririk Elçi müəllim Allahverdiyeva. Əməkdar artistidir. Təşəkkür edirik. Çox sağ olsun. Bu alqışlar sizindir. Elə biz də burada arxada Kukaraça oynayırdıq. Abbas hə, Abbas. Məhəmməd. Ay Allah, ay Allah. Mən bu qədər uşaqlarım olsa atlarını çaşdıra. Məhəmməd, Abbas, Zəhra. Bu qədər uşaqlarla hesab edirəm, Belçikdən gəzməlidirlər ki, valideynlər ilk növbədə yatarından çıxarmasınlar. Onlar valideynə elə qəşəng toy tuturlar ki, valideynlər heç vaxt onları çaşdıra bilməzlər. Yəni, arxayın olun. O barədə arxayın. İnanıram. İnanıram. İndi mən bir 10 gün bu uşaqlarla hamısından bərabər, onlar mənə elə toy tuturlar ki, öz adımda yad var dedim də, mən dedim, bizim böyük uşağımız buradadır. Heç nə olur. Və biz indi bir balaca dostumuzu da dəvət eləmək istəyirik səhniyə. Selcan xanım Ağazadəni. Selcan xanımın da xüsusi bir hədiyəsi var bizim üçün. Buyurun Selcan xanım, sizi dinləyək. Bizim vətənpərvər qızımız, maşallah olsun. İki əskər, ölkəm dayan, ölkəm dayan. Ölkəm dayan,
Təşəkkürlər, Seycan. Çox sağ ol. Bu hədiyəni də biz sənə veririk ləzzətin adından. Çox sağ ol. Təşəkkür edirik, çox sağ ol. Bütün rəqs eləyən bizim dostlarımız o hədiyələrdən aldılar. Artıq 27 ildir ki, ləzzət bütün istehlakçılara xidmət edir və bundan sonra yeni məhsulları da olacaq. Burada əyləşən bizim dostlarımız da ləzzətdən. Hər birinə ayrı-ayrılıqda, bəli. Hədiyələrimiz olacaq. Ləzzətli bizim hədiyələrimiz var. İndi gəlib çatdıq həmən o Aygün xanımın bayaq reklam vaxtı məşq elədiyi mahnıya. Musiqiçilərlə, bəli, əlbəttə ki. Aygün xanım, biz bilirik, sizin səsiniz çox gözəldir. Biz bilirik, siz özünüzdən başqa heç kəsi dinləmirsiniz. Zeynəb dedi, mən demədim. Evdən gələn məlumat belədir. Deyir, uşaqlar sözün düzün deyər. Ona görə boyun qaçırma, dur ayağa, mikrofonumu götür. Əslində, biz başqa mahnı oxuyacaqdıq, amma Zeynəb bizi dünyadan uzaqlara aparmaq istədi. İndi istəyir buradan uzaqlara. Atasının yanına getmək istəyir, uçmaq istəyir oralara. Atası hələ indi gedir. Ata atıb gedib sizi, benzim sizdən. Sağ salamat. Buyur, buyur. Her yerde tuzak, bir yolda hava
hiç zorlamadan. Sen aklı selim, ben yorgun adam. Bir yer bulalım dünyadan uzak. Bir yer bulalım dünyadan uzak. Yine gözümüz yükseklerde, hayat geçiyor perde perde. Doydum artık bana müsaade. Bir yer bulalım dünyadan uzak. Yine gözümüz yükseklerde. Gelmişine geçmişine sayıyormuşum. Hayatı tesbih yok.
geçmişine, geçmişine sayıyormuş. Gelmişine, geçmişine sayıyormuş. Teşekkürler Aygün. Biz bu məqamda hələ ki uşaqlar biraz nəfəslərini dərsinə biz bizim balaca uşaqlarımız da var burada oynayan. Tamaşaçılar nə bilim çox təəssüf ki siz onu biz onu sizə göstərə bilmirik. Burada nələr baş verirsə səhnə arxasında. Bəli, arxada daha çox uşaqlar var. Bütün əməkdaşlarımız burada bizimlə rəqs eləyirlər. Bu məqamda mən istəyirəm ki biz sponsorlar haqqında məlumat verək. Azərbaycan Tibb Universitetinin müvəffəqiyyətlə bitirmiş, Türkiyədə ixtisaslaşmış, indiyədək Müdafiə və Səhiyyə Nazirliyi nəzdində bir çox özəl və dövlət xəstəxanalarında çalışmış nevroloq doktor Jale Qarayeva pasiyentləri qəbul edir. Əsəbilik, nevrotik pozuntular, panika halı, depressiya, təşviş və həyəcan pozuntuları, posttravmatik stres pozuntusu, baş ağrıları, migren, baş gicəllənmələri, yuxu pozuntuları, yaddaş problemləri, beyin qan dövranı pozğunluqları, epilepsiya, qıcolmalar, uşaqlarda qorxular, uşaqlarda yaddaş və qavrama problemləri, uşaqlarda kəkələmə və tiklər. Əlaqə nömrəsi 050 363 10 02-dir. Və sponsorumuz haqqında ölkəmizdə bir çox ailələrin dağılmasına səbəb olan sonsuzluq probleminin artıq çarəsi var. Bugün ölkəmizdə sonsuzluğa son deyəcək bir çox mərkəz var. Bunlardan biri də minlərlə ailəyə sevinc bəxş etmiş Dr. Cəlaləddin Örnəyin rəhbərliyi etdiyi Baku Medical Plaza'nın Babək filialında yerləşən sonsuzluq mərkəzidir. Nəzərinizə çatdıraq ki, ekstrakorporal müalicə üçün gələn pasiyentlərə həkimin qəbulu və ultrasəs müayinəsi ödənişsizdir. Unutmayın, olmadı, olmayacaq demək deyil. İnanın və təkrar yox. Ünvan Babək Prospekti 92N. Əlaqə nömrəsi 055-538-8040. Və digər sponsor məlumatı da var ki, Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən Bizim Ev Mebel şəhərinin ənki Azərbaycanda Qafqazda ən böyük mebel kompleksidir. Bizim Ev Mebel şəhərində 100-dən çox brend mövcuddur. Burada nə üslubda istəsəz mebel tapa bilərsiniz. Avangard, klasik, modern, rahatlığına, yumşaqlığına isə söz ola bilməz. Axtardığınız yemək, yataq, gənc, mətbəx, ofis mebelləri əmin olun ki, həm büdcənizə, həm də zövqünüzə uyğun olacaq. Və artıq Maşdağ qəsəbəsində də Bizim Ev Mebel şəhərinin filialı fəaliyyət göstərir. Bizim Ev Mebel şəhəri sizin üçün çalışır. Ünvan Bakı-Sumqayıt şosesi 7-ci kilometr, Riyad Ticaret Mərkəzi, telefon ulduz 51-15-dir. Çox sağ olsun bizim sponsorlarımız. Təşəkkür eləyirik. Mən hal-hazırda buradan görürəm ki, bizim Ağa Kərim də öz uşağı ilə gəlib. Ver. Ver onu mənə. Gəl özün də bizə. Gəl. Ay, sələ qurba. Gəl, sən də gəl. Ay, Allah, siz bizim ağanın uşağına baxın. Gecikir, amma gəldi bir də bir uşaqlara burada baxsın və ay Allah, ağa, nə yoxşu sənə. Allah bütün balalara saxlasın. Buruqsaç, hə, buruqsaç ağa. Maşallah olsun. Görsən? Uçdu. Hələ ofisi bir tayda var. Bir tayda var. Bir qız da var, hə.
saxlasın. Allah saxlasın. Allah saxlasın. Allah cəmi balları saxlasın. Allah bütün balları xoşbəxt eləsin. Amin. Biz valideynlər üçün əfsan. Yaxşı, yaxşı, yaxşı. Kövrəldi də atan duasını eşitdi kövrəldi can. Yaxşı. Biz seçdik, sən get efirə. Təbriklər ünvanına çatdı, çox sağ ol. İslam. Ay can, hə, nə oldu? Bu nə məsələdir ki? Nə məsələ? Sən belə yəni kompleksiz. Aha. Hər şeyi bacaran. Şeir deməyin, mahnı oxuyan, kinolarda çəkilmə, aktyorluq sənətinin mahir bir ustası kimi. Hı-hı. Uşaqların isə belə utancaqlar. Mən bir söz deyim. Aha, İslam mənlə Bənövşə Şaxorunda oxuyubdu. Bəlkə də o görüntüdə İslam olabilir. Onun ayaq qoymadığı bir yer yoxdur ya. Mən belə görürəm. Sən hər yerə ayaq qoymuşsan. Siz İslamı əgər uşaq vaxtı görsəydiniz, deyərdiniz ki, bax, uşaq elə atasını oxuyur. Elə indi də deyilik. Sakit. İndi də deyilik. Sakitlikdə. Orman yadındadır. İslam çox sakit, çox belə yerə baxan bir uşaq idi. Heç inanmıram. 97-ci ildə mən gəldim Bənövşə Şaxoruna oxuyanda. Xuraman bizdən böyük, məndən böyük idi, harca 3 yaş, 4 yaş böyük olardı. Gəldi orada, Xuraman artıq səhnədə idi, Azərbaycan televiziyasında, Allah rəhmət eləsin, Ulu Öndər Heydər Əliyevin qarşısında çıxış edirdi. Mən onda hələ gələndə məktəbdə oxuyurdum, gəldim, hələ gördüm, dedim, ay mama, mən bu qızı tanıyıram, televizorda görmüşəm. Dedim, hə, belə elə. Sonra başladı bir yerdə oxumağa. Onda çox tanıdı. Hə, əsmə tutmuşdu məni, ilk dəfə ifrə çıxmışdım. Nə oldu, nə baş verdi birdən belə oldun? O qədər əstim, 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 tok gəldi mənə, ondan sonra başladım əsməməyə. Sən də hər şey 8-in Kuramanda isə bu daha əvvəl başlayıb, 8-ci sinifdən əvvəl. Mən belə deyim də, mən Şuşada Niyaziyyədində musiqi məktəbində təhsil almışam. Sonra didərgin düşdükdən sonra İncəsənət Gimnaziyasında və paralel Bənövşə Şaxorunda solist olmuşam. Bizim görüntümüz var. Zəhmət olmasa göstərək olun. Eləmirəmsə, mən hər il 1 iyun UNICEF günü Ulu Öndərin qarşısında bu mahnı ilə mən qarşılayırdım. Çünki bu mahnı Ulu Öndərimizə həsr olunmuşdu və birinci yerə çıxmışdı. Bu mahnı elə bil ki, Azərbaycan televiziyasının və radiosunun solisti olduğuma görə hər zaman mən qarşılayırdım və bu mahnı ilə açılış, konsert açılış elan olunurdu. Və yadımdadır ki, beş il ard-arda mən Ulu Öndərin qarşısında oxudum və hər zaman da konsertdən sonra bizi çağırırdı yanına. Bilmirəm, o görüntü YouTube səhifəmə qoymuşam yoxsa yox. Alnımdan öpərdi. Rəhmətlik bəyənərdi. Yəni, Allah Ulu Öndərimizə rəhmət eləsin və heç bir zaman unudulmayacaq. Onun uşaqları olan məhəbbəti, onun uşaqları olan qayğısı, sevgisi. Yə, alnımdan öpərdim. Mən də gələrdim evə, deyərdim ki, mənim alnımdan Ulu Öndər öpüb, alnıma heç vaxt yumansın. Bir müddətə. İnanırsın sən. Hələ bir dəfə bu hadisəni danışmaq istəyirəm. Deməli, Ulu Öndərin qarşısında oxuyuram, tək solo oxuyuram. Qarşıya çıxmışam, canlı oxuyuram. Opera və Balet Teatrındadır. Mənə demişdilər ki, 3 dənə mikrofon orada olan yerdə dayanacaqsan. Bir dənə mikrofon qabaqda idi. Mən getdim, qabaqda dayandım, Ulu Öndəri görmək istəyirəm. Və ayaqlarım əsir də, əsirəm bax belə-belə. Amma baxıram Ulu Öndərin üzünə. Baxdım ki, bax, Ulu Öndər belə oturmuşdu, belə baxdı mənə, belə elədi. Belə... Belə və mən sakitləşdim. İnanırsınız, onun o mənlə göz kontaktı ilə məni sakitləşdirdi və mən səhnədə rahat oxudum. Nə gözəl, Allah qəni-qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Bizim isə çox gözəl bir tortumuz var. Övladlarımız üçün. Görün, nə gözəl bir tortdur. Bu tortumuzu da biz birazdan kəsəcəyik veriliş qutarandan sonra istəmirəm indi burada eləyək. Və hədiyələrimiz də var bizim bugün gələn dostlarımıza. Hamısı ləzzətdəndi. Onu da çox sağolumuzu bildirək ki. Təşəkkürümüzü bildirir. Bəli, ləzzət qrupa çox sağ olun. Doğrudan da adı kimi çox ləzzətlidir. İndi evlatlarımız da yiyəcəklər. Əsas uşaqlar bəyənirsə, deməli, doğrudan da gözəldir. Hədiyələrimizi indi elə ləzzət qrupdan Tural paylayacaq. Uşaqlar, baxın.
Baxın, görün nə qəşəng sizin hədiyələriniz var. Və bu hədiyələri biz veririk bizim uşaqlarımıza, götürəcəksiniz çıxanda. Çox sağ olsun, ləzzət. Zəhmət olmasa, Azər Lotereyadan nəsə oxuyurdun, onu bir daha bizim üçün təkrar eləyinə xahiş eləyəcəm sənə. Aha. Çünki biz bu məlumatı eşitməliyik. Azərbaycanda bir nəfər 10 min manat qazanıb. Bəli. Həmən sakini təbrik edirəm. Azər Lotereyadan eşitməyənlərə xoş xəbər gəlməkdə davam edir. Belə ki, Ağcabədi şəhər sakini Brilliant 3 Lotereyasında 10 min manat qazandı. Təbrik edirik. Fürsəti qaçırtma. Misli məntəqələri və lotereya satış nöqtələrinə yaxınlaş. Ani lotereya bileti al, poz və qazanmaq şansı əldə et. Azər Lotereya ilə şansınızı qaçırtmayın, əziz tamaşaçılar. Və məndən sağda əyləşən iki dostumuza bu hədiyələri verək, digərlərini biz sizin çatdıracaq hədiyələriniz buradadır, bu ləzzətdən olan hədiyələr. Əlbəttə ki, yox, sənə yoxdur, uşaqlaradır. Anca uşaqlaradır. Tortumuzu da kəsəcək indi, bir daha sizin bayramınızı təbrik edirik. Çox sağ olun, balacalar ki, bax, vaxt tapdınız, gəldiniz bizimlə olduz bugün səhər mərkəzində. Amin, amin. Çox sağ olun. Və sonda əlbəttə ki, Xuraman xanım sizi səhnəyə dəvət edəcəyik. Biz tamaşaçılarımızla sağollaşırıq. Bugünkü bizim səhər mərkəzi uşaq baxçasının buraxılışı bu qədər idi. Sağ olun. Qonaqlı qaralı oldu, uşaqlı oldu. Hər zaman hər kəsin evi bax belə olsun. Sağ olun, salamat qalın. Sabah yenidən görüşərik.
Thank you.